İsmail rayon Heydər Əliyev adına mədəniyyət mərkəzində İsmail Regional Mədəniyyət İdarəsi tərəfindən dahi Azərbaycan şairi Nizami Gəncəvinin 880 illik yubileyi münasibəti ilə Söz Mülkünün Sultanı adlı tədbir keçirilib. Tədbirdə İsmail rayon icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanlarının rəhbərləri, İsmail Regional Mədəniyyət İdarəsinin rəhbərliyi və əməkdaşları, həmçinin idarə və təşkilatların əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəvi ilə elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına müvafiq olaraq dahi şair və mütəfəkkir Nizami Gəncəvinin 880 illik yubileyinin qeyd olunması məqsədi ilə keçirilən tədbirdə ilk olaraq dahi şairə həsr olunmuş sərgiyə baxış keçirilib. Tədbirdə Nizami kinofilmindən kiçik bir parça nümayiş olunub. İsmail Regional Mədəniyyət İdarəsi tərəfindən xüsusi tədbirlər planı hazırlanmışdır və il boyunca bizim əhatə etdiyimiz 5 rayonda müxtəlif tədbirlər keçirilmişdir. Və bugün Söz Mülkünün Sultanı adlı tədbirlə biz bu ilə yekun vurduq və proqramımız da bundan ibarət idi ki, yəni tədbir çərçivəsində regionumuza daxil olan 5 rayon, hər rayon bir əsərlə, bir mövzu ilə yəni bugün tədbirdə iştirak etdi və hesab edirəm ki, kifayət qədər böyük maraqla qarşılandı bugünkü tədbirimiz. Daha sonra Nizami Gəncəvinin poemalarından səhnələşdirilmiş parçalar təqdim olunub, Respublikanın və rayonun tanınmış mədəniyyət xadimlərinin ifasında görkəmli şairin əsərləri səsləndirilib. Ayşə Məmmədli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.